Azərbaycan qəhrəmanları, Şirvan şəhidlərim. Milli qəhrəman Səfiyar Behbudov. Milli qəhrəman Səfiyar Behbudov 1967-ci il iyunun 18-də Bərdə rayonunun Mollalı kəndində anadan olmuşdur. 1984-cü ildə 6 saylı Bərdə şəhər orta məktəbini bitirdikdən sonra Sovet ordusu sıralarına hərbi xidmətə çağrılmışdır. Ordudan təxris olunduqdan sonra zabitlik kursunu kiçik leytenant rütbəsi ilə bitirən Səfiyar 1988-ci il Milli Azadlıq Hərəkatının fəal iştirakçılarından olmuşdur. O, Bərdədə Soy Demokratik Gənclər Təşkilatını yaradaraq gəncləri öz ətrafında toplamışdır. Xocalı soyqırımından bir həftə sonra tərəddüd etmədən Bərdə özünü müdafiə batalyonuna daxil olmuşdur. Bölmə komandiri təyin edilən Səfiyar Tərtər bölgəsində bir neçə uğurlu əməliyyat keçirdikdən sonra onun bölməsini Ağdam istiqamətində gedən döyüşlərdə vuruşmağa göndərmişdilər. 1992-ci il mart ayının 11-də qəflətən həyəcan siqnalı verilir. Erməni faşistləri Əsgəran yaxınlığındakı postumuza hücum edərək oranı mühasirəyə alırlar. Öz PDM-i ilə döyüşə atılan Səfiyar tapşırığı uğurla yerinə yetirərək düşmənin müqavimətini qırır və mühasirədə olan döyüşçülərimizi xilas etdikdən sonra Əsgərana doğru irəlləyir. O, Qaraqaya deyilən yerdə düşmənin böyük qüvvəsi ilə qarşılaşsa da geri çəkilmir. Lakin bir müddət irəllədikdən sonra cəsur döyüşçünün PDM-i vurulur. Ermənilər onu ağır yaralı vəziyyətdə əsir götürürlər. 10 günlük əsir həyatında olmazın işkəncələrə məruz qalan mərd döyüşçümüz düşmənə heç bir sir vermədiyi üçün ayaqlarına məftil bağlayaraq üzərinə neft töküb şəhid edirlər. Gənc zabitin yanmış nəşini 1992-ci il martın 21-də çətinliklə Ağdam rayon milis şöbəsinin köməkliyi ilə almaq olur. Milli qəhrəman Səfiyar Behbudov subay idi. 7 iyun 1992-ci il tarixli 833 saylı fərman ilə Behbudov Səfiyar Abuzər oğluna Azərbaycanın milli qəhrəmanı fəxri adı verilmişdir. Bərdə rayonunun Mollalı kəndində dəfn edilmişdir. Təhsil aldığı 6 saylı orta məktəb milli qəhrəman Səfiyar Behbudovun adını daşıyır.